Həmin salam. Bugün çox özəl bir mövzudan danışacağıq. Çoxdan da haqqında danışmaq istədiyim mövzudan danışacağıq və bu maladaptiv dey durumingdir. Adı nəyə görə deyirəm? Çünki bir çoxlarımız adını tanıyırsınız. Çünki bir çoxlarımız bunu artıq araşdırmışsınız. Adını tanımayanlar üçün bu əslində xəyallarda, daimi olaraq xəyallarda yaşamaq və reallıqdan ayrılma vəziyyətidir. Bunun sağlam xəyal qurmaqdan fərqi nədir? Sağlam şəkildə xəyal quranda sən reallığı dərk edirsən, onsuz da reallıq sənin üçün bir növ var və bir də xəyal qurursan. Amma maladaptiv daydreamingdə sən reallığı qəbul etmək istəmirsən, reallıqdan ayrılmışsan və sənin əslində bütün bir növ yaşanmışlığın sadəcə və sadəcə xəyallarındadır. Yəni bir növ sağlam xəyal qurmada reallığı fərqinə vararaq xəyal qurursan, amma maladaptiv daydreamingdə isə reallığı istəməyərək və ignor eləyərək və inkar eləyərək xəyallarda yaşamaqdır. Yəni mən reallığı istəmirəm, okey, mən xəyallarda yaşayacağam və bu maladaptiv daydreamingdir. Maladaptiv daydreaming ümumiyyətlə qorunma mexanizmidir. Çoxları bilmir. Və bu situasiyanı özlərinə çox təhlükəli olaraq qiymətləndirirlər. Amma nəzərinizə çatdırmaq istəyirəm ki, elə sənin, sən uşaq olanda xüsusən, yəni bu sonradan yaranan bir proses olmur, adətən uşaq vaxtından yaranan bir proses olur. Çünki sən uşaq olanda xüsusən çarəsiz hiss edirsən və uşaqlar bilirsən də sağlam şəkildə çarəsiz hiss edirlər və o çarəsizliyin öhdəsindən gələ bilməyəndə və sən artıq bu vəziyyətə tab gətirə bilməyəndə, yəni təsəvvür elə vəziyyət səni üzür, üzdüyünün belə fərqində deyilsən, çünki uzaq uşaqsan, üzdüyün bastırırsan bilmədiyi və görə aydın məsələdir, sonra ümidsizliyə çevrilir və vəziyyəti deyirsən ki, budur və heç yerə dəyişilməyəcək və bu səni çox çarəsiz hiss elədir, amma sən bu şəkildə yaşaya bilmirsən və bu şəkildə yaşaya bilmədiyi və görə hara üz tutursan maladaptiv daydreamingə, yəni beynivə, yəni qorunma mexanizmivə. Bu da elə bir şeydir ki, bax, nəyə görə məhz bunu üstlüyü deyib. Çünki sənin beynin reallıqla xəyal arasındakı fərqi başa düşmür. Yəni, sən bir situasiyanı yaşayırsın, amma sən, məsələn, bax, mən hazırda İvanovkadayam, tamam, amma mən gözlərimi yumsam və mən desəm ki, mən Avstraliyadayam və mən onu xəyal eləməyə başlasam, bir növ vizualizasiya eləməyə başlasam, daha doğrusu, mənim beynim elə biləcək ki, mən həqiqətən də Avstraliyadayam, İvanovkada yox. İzah eləyə bildim. Hətta buna aid çoxlu-çoxlu təcrübələr aparıb və aparılıb daha doğrusu və tövsiyə edərdim ki, sən hətta bu videonu indi dayandırıb birinci bunu bir araşdırasan, sonra bura gələsən. Beyin, beynimiz həqiqətlə reallığı fərqinə varmadığına görə, bax o xəyalda keçirdiyimiz o xoş duyğular var ha, onu real kimi qəbul eləyib, bir növ hormonlar sintez edir, xoşbəxtlik hormonları məsələn. Məsələn, deyək ki, uşaq vaxtı, məsələn deyirəm, sənin atan anan dalaşırdı və sən heç də xoşbəxt olmayan bir ailədə doğulmuşdun və münasibətlər heç də xoşa gələn deyildi və sən çox istəyirdin ki, sənin xoşbəxt bir ailən olsun və bu o qədər təbii idi ki, qorunma mexanizmi olaraq sən gedirsən xəyallara və xəyallarda təsəvvür edirsən sənin xoşbəxt ailəvi və bu sənə necəsə sakitləşdirir, necəsə xoşbəxt eləyir, necəsə tab gətirə bilirsən vəziyyətə. Yəni uzun sözün qısası bu qorunma mexanizmidir və biz o vəziyyətlərə tab gətirə bilməyəndə işə düşür. Ona görə mən sənə sual vermək istəyərdim ki, səndə hazırda bu vəziyyət varsa, sən xəyallarda yaşayırsansa, reallıqda nə var ki, sən ona tab gətirə bilmirsən və o qədər tab gətirə bilmirsən ki, xəyallara sütursan və oradan alırsan alacaqla. Tab gətirə bilməməkdə də bir dənə başqa bir şey var orada. Tab gətirə bilmirsən, çünki bu vəziyyəti elə olmayacaq şəkildə, yəni ki, yəni sanki heç vaxt dəyişdirə bilməyəcəm, bu vəziyyət də heç vaxt dəyişdirməyəcək, yəni ümidsiz şəkildə qəbul edirsən. Biri var ki, mən tab gətirə bilmirəm, amma bu vəziyyət dəyişilə bilir və yaxud da dəyişilə biləndir. Biri də var, mən tab gətirə bilmirəm, amma vəziyyət də dəyişilmir. Onsuz da düzəlməyəcək deyib tab gətirə bilmədiyin nədir ki, sən xəyallarda yaşamağa, bir növ özünü aldatmağa üst tutursan. Bax, bu qorunma mexanizmi işin əsl, necə deyim, sirri və hissəsi və nüans, əsl nüans oradadır ki, bu qorunma mexanizmi bizə bir yerə qədər kömək olur və yaxud da olurdu, xüsusən uşaq vaxtı kömək olurdu. Amma indi və yaxud da müəyyən bir müddətdən sonra bu mexanizm bizə artıq xidmət etməməyə başlayır. Çünki biz bir yerlərdən sonra yəni dissosiasiya hiss edir ki, daha çox böyüyür. Yəni reallıqla xəyal arasında o qədər böyük fərq yaranır ki, biz görürük ki, bu artıq işlər çığırından çıxıb. İzah eləyə bildim. Bax, bu halda, bu vəziyyətdə bu qorunma mexanizmi bizə əks təsir eləməyə başlayır və biz artıq onda narahat olmağa başlayırıq ki, vay vay, mən xəyallara niyə üz tutmuşam.
Amma mən səni qınamıram, nəyə qınamıram, əksini anlayıram, deyim nəyə görə. Çünki sən balaca olanda sənin sinir sistemin, yəni elə olurdu ki, yəni nəyə ki, sən bu hamıda belədir, məndə belədir, hamıda belədir. Sənin sinir sistemin başqa bir sinir sisteminə mütləq şəkildə asılıdır. Çünki sən balaca olanda sən özünü sinir sistemində özün tənzimləyə bilmərsən. Bax, böyük olaraq, məsələn, mən 28 yaşındakı Leyla olaraq, əgər mənim sinir sistemim necəsə bir növ həssaslaşırsa və yaxud da reaksiya verirsə, amma aşırı reaksiya verirsə, və yaxud da heç bir şey deməyim, əsəbləşirəmsə, özümü üzgün hiss edirəmsə, mən indiki Leyla olaraq bunu necəsə tənzimləyə bilirəm. Çünki sinir sistemində, məsələn, yəni o emosiyaları keçirdəndə sən bunu tənzimləməlisən, sən bunu basdırmamalısan. Böyük Leyla bunu eləyə bilər və yaxud da böyük sən bunu eləyə bilər. Necə? Tutalım ki, nəfəs hərəkətləri eləyə bilərəm, ya gəzməyə çıxa bilərəm və yaxud da dostlarımla görüşə bilərəm və bunun haqqında danışa bilərəm. Yəni, o sinir sistemi necəsə özüm tənzimləməyə çalışaram. Amma uşaqlarda belə bir xüsusiyyət yoxdur. Mən ona görə həmişə uşaqlara sağlam şəkildə çarəsiz olan uşaqlar deyirəm. O mütləq şəkildə başqa birinin sinir sistemi ilə tənzimlənməlidir. Bu nə deməkdir? Əgər mənim 4 yaşım varsa və mən yıxılmışamsa və mən ayağım ağrıyırsa, tutalım ki, ayağım qalıyırsa, orada mən qorxuramsa həmin vaxt mənim anam, mənə yaxın olan fiqur və yaxud da atam və yaxud da kimsə, qonşum belə ola bilər, amma mənə yaxın olsun, heç olmasa da olur əslində anam olmayanda və yaxud da yaxın insan olmayanda. Orada mənim üçün olmalıdır və mənə ən azından qorxduğumu yansıtmalıdır və hiss elətdirməlidir ki, o mənim yanımdadır ki, mənim sinir sistemin tənzimlənsin və freak out olmayım. Yəni, belə özümdən çıxmayım və özümdən çıxmayım əsəb mənasında yox. Yəni, kontrolu da itirməyim. Bir növ belə desəm, daha yaxşı olar. Nə deməkdir bu? Məsələn, mənim ayağım yıxılıram və ayağımdan qan gəlirsə 4 yaşında uşaq olaraq kimsə mənə gəlir və deyir ki, qorxma, incidir səni, narahat olma, mən buradayım, sarıyacaq, indi keçəcək, ağrıdır səni və yaxud da bu cür mənim keçirdiyim hissləri mənə yansıdaraq, amma eyni zamanda orada olmağının mənə hiss elətdirib, mənə güvən verərək mənim sinir sistemimi yatışdırır. Bax, budur əsl tənzimlənmə. Bizdə nələr baş verir? Nəyə görə bu balaca haldadır? Səndə də balaca halda belə olub, sənin sinir sistemini tənzimləyəcək biri olmadığına görə və bu, necə deyim, belə bir nəinki yoxdur, sənin sinir sistemin bir növ nəsə baş verəndə və o reaksiya verəndə nəinki tənzimləmirlər, əksinə buna görə utandırıla bilərsən, buna görə tək qoydurula bilərsən, məsələn, tək qoyarlar səni və s. Buna görə sən məcbursan öz sinir sistemi və özün tənzimləməyə. Ona görə də maladaptiv deyidirəmin bir növ qorumu mexanizmi olaraq üz tutursan, çünki o sinir sistemi mütləq şəkildə yatışdırılmalıdır. Nə baş verir, nəyə görə indi səndə bu hal davam edir, bunu danışaq. Çünki sənin uşaq vaxtı sinir sistemi yatışdırıla bilməyəndə nə baş verir? Sən, tutalım ki, indi 23 yaşın var və yaxud da 43 yaşın var, fərqi yoxdur və yaxud da 73 yaşın var. Sənin sinir sistemin balaca uşağa sinir sistemi kimi qalır. Yəni, sənin 40 yaşın var, amma sənin sinir sistemin 4 yaşında uşağın sinir sistemidir. Və yaxud da sənin 50 yaşın var və yaxud da 20 yaşın var. Amma sənin sinir sistemin 6 yaşındakı uşağın sinir sistemidir. Yəni, sən yenə də və bu təəssüflər olsun ki, indiki bir çox yetişkinlər üçün keçərlidir. Və ona görə sən bəzi hallar olur və sən necəsə reaksiya verirsən, sonra özünə baxırsan ki, bu nə reaksiyadır mən verdim və yaxud da mən nəyə görə ümumiyyətlə reaksiya vermirəm və belə donuq vəziyyətdə qalıram. Bunun səbəbi sənin sinir sistemin sənin bioloji yaşınla üst-üstə düşməməsidir. Niyə? Burada da çox anlaşılan bir vəziyyət var. Çünki sənin sinir sistemin vaxtında yatışdırılmayıb, yəni sənin təbii ehtiyacın təbii şəkildə ödənməyib deyə sən o yaşda qalmısan. Onsuz da insanlar o vaxt böyüyürlər ki, sağlam şəkildə və təbii şəkildə onların ehtiyacları böyüyür. Bizim, daha doğrusu, ehtiyacları ödənir. Bizim ehtiyaclarımız ödənməyəndə biz həmin yaşda qalmağa davam edirik. Bütün bunları bilərək yola çıxanda, məncə artıq başa düşürsən səndə nə baş verir və məncə artıq sən anlaya bilirsən ki, səndə hazırda hansı yaşılın sinir sistemi var. Çünki səndə olan bir çox anxiety, yəni narahat hissələnmək, sanki iynə üstündə oturmuşsan kimi hissələmək, tədirgin, gərgin, bir yerlərdə əksik hissələmək, bir yerlərdə əzik hissələmək bir çox halarda buradan gəlir. İndi
Bundan çıxmaq üçün nə etmək lazımdır? Birinci, vəziyyətin fərqində olmaq lazımdır və bayaqki sualı özünə vermək lazımdır ki, okey, mən başa düşürəm, bu məndə qorunma mexanizmidir və mən başa düşürəm, bu hazırda mənim üçün işləmir. Amma bu hazırda davam edirsə, bu deməkdir ki, mənim hazırda tab gətirə bilmədiyim və bu barədə ümidsiz hiss elədiyim vəziyyət var, bu hansı vəziyyətdir? Bu vəziyyəti tapandan sonra isə sən tapacaqsan oradakı özünü, çünki bu vəziyyəti sən yaşamısan, bu vəziyyət necəsə sənin əslində çox qəribə səslənsə də, amma eyni zamanda çox təbii və normaldır, uşaqlığınla bağlıdır. Və bu hadisəni yaşayan sənin neçə yaşı olub? Bax, neçə yaşı olubsa, sən hazırda həmin sinir sistemindəki, necə deyim, sənin sinir sistemin əslində o uşağın sinir sistemində. İzah eləyə bildim. Bir şey bil ki, mən qətiyyən günahlandırmıram və qınamıram səndə maladaptiv daydreaming varsa, bu deməkdir ki, sən çox güclü şəkildə reallıqdan qaçırsan. Və bu hələ də, hər nə qədər sənə əks təsir versə də, hələ də sənin üçün qorunma mexanizmi olaraq işləyir. Bu bilirsən nəyə oxşuyur? Açıq danışanda, biraz sərt olacaq, amma elədir. Susamısan, amma ətrafında bulaq ya da çay ya da göl yoxdur və dəniz var. Və sən susamısan və ölürsən susuzluqdan. Və gedirsən dənizin suyunu içirsən. Tamam. Və dənizin suyu onsuz da ölümcül sudur. Çünki içdikcə daha çox suya ehtiyac olacaq səndə, su istəyəcəksən. Amma içməsində dayana bilmirsən. Bax, bu maladaptiv daydreaming əslində həmin o dəniz suyuna oxşuyur. Yəni, həll eləmir, amma bu elə bir şeydir ki, sən onu içməsən də, sən onsuz da sussan və bu sənə çox incidir. Sağlıqsız vəziyyət olmağı da onsuz da buradan qaynaqlanır. Amma yenə deyirəm, müvəqqəti olaraq işin görə bilir. Çıxmaq üçün də mütləq şəkildə səni bu vəziyyətə salan kök nədirsə onun işləməlisən. Sadəcə belə bir vəziyyət var. Bu kök hər kəsdə çox müxtəlif ola bilir. Məsələn, məndə tutalım ki, maladaptiv daydreaming varsa, məndə bunu yaradan səbəb nə, səndə bunu yaradan səbəb çox fərqli ola bilər. Məsələn, bəzilər olar ki, anası yanında olmaz və onda o qoruma, dəstək, anlaşılma, hörmət olunma və s. ehtiyacları bilməz, yəni onu o ehtiyacları ödəməz və xoşbəxt hiss eləməz, avtomatik maladaptiv daydreaminqə baş vurar. Nə bilim, bəzilərində onlar it saxlayır və heç gözləmədiyi anda 3 yaşı var və itlə çox yaxşı münasibəti var həmin uşağın, birdən-birə iti ölər və uşaq şoka düşməmək üçün maladaptiv daydreaminqə girər. Yəni, sənin canını yandıran bir şey var, o var. O canlı yandıran nədirsə, ora qayıtmaq lazımdır. Ona da adətən belə bir şey var. Canlı yandıran bir şeylər varsa, mən ona çox məsləhət görərdim psixoloqdan bir yerdə işləməyi. Amma həqiqətən də ora səndən inən və səni oradan çıxarda bilən, orada sənin yanında duran, səni o vaxta qədər orada dayanan ki, sən özü orada güvənli hiss eləyirsən. Məsələn, sən tutalım ki, 3 yaşın var və sənin itin artıq səndən yoxdursa və bu səni şok vəziyyətə salacaq qədər, necə deyim, pis təsir eləyirsə və bunların hamısının kökü maladaptiv daydreamingin hamısının kökü elə əslində sinir sistemindən çıxır, yəni tənzimləyici olmayanda olmamağa çıxır. Məsələn, mən itim ölə bilər, mən yıxıla bilərəm, mənim başıma bir iş gələ bilər, amma mənim tənzimləyicim varsa, çünki insan başına iş gələr, amma mənim tənzimləyicim varsa, o onu tənzimləyəcək və mən sağlam şəkildə oradan çıxa biləcəm. Bəli, mənim itim ölüb, amma mən necəsə belə sakitləşəcəm və elə şeylər baş verəcək ki, nə bilim, məsələn, atam və yaxud da kimsə mənə yaxın olan, o tənzimləyici hər kimsə o, və yaxud da nənəm və yaxud da babam. Mən necəsə hiss elətdirəcək ki, hey, mən buradayam, and it's okay, sağlam, yəni ki, üzülürsən, üzülməyin normaldır və ağlayacam, tutalım ki, mən onun qucağında ağlayacam və yaxud da üzüləcəm, yemək yeməyəcəm, amma o mənim yanımda olacaq və mənə dəstək hiss verəcək və yaxud da mən istədiyimdə onun haqqında danışa biləcəm və yaxud da dəstək istəmirəmsə, sadəcə susacam və o məndən bir yerdə susacaq. Yəni, mənim sinir sistemi dəstəkləyən, daha doğrusu tənzimləyən hər kimsə varsa mənim yanımda, mən o prosesdən keçəcəm, xüsusən uşaq vaxtı. Amma, bax, yenə də mən bunu danışanda əslində bilirsiniz də, mən mövzunu ümumiyyətlə əvvəldən hazırlamıram və indi danışıram onları. Və bir şeyin fərqinə vardım ki, hə, yəni maladaptiv deyirəm ki, həmişə tənzimləyicinin olmamağından irəli gəlir. İşin ən həssas qismi də bilirsiniz hardadır. Bu tənzimləyici olmayan da biz ki, uşaq vaxtından hansımızlardakı tənzimləyici olmur. O uşaqlar daha çox ümidsiz hiss eləyən uşaqlardır. Çünki sən bir situasiyadasan, sənin tənzimləyici səni o situasiyadan çıxardır. Amma o tənzimləyici olmayanda sən elə hiss eləyirsən ki, sən o situasiyaya ilişib qalmışsan və oradan çıxa bilmirsən. Və belə olanda artıq bütün situasiya sənin bütün həyatına dönüşür.
Ve sen orada stak olup kalmış gibi, ilişip kalmış gibi hissedersen ve ona göre daha çok yani düşünürsen ki, eşi vəziyyət değişmeyecek, hatta değişebilse belə, çünkü uşaq onu başa düşmür. Ve aynı zamanda ümitsiz, yani ümitsiz onsa hissedersen, ama çaresiz hissedemeyin de buradan gelir. Yani ona göre eğer sen içinde bir çox situasiyalar varsa ve sen oradan çıxa bilmirsənsə, emin ol ki orada sen sadece ve sadece o senin tənzimləyicin olmayıb. Ve böyüyəndən sonra da, yani her ne kadar büyüsən de ve ağıllı olsan da vesaire vesaire, uşaq uşaqdır. Yani içindeki uşaqdan söhbət gedir. Ve o tənzimləyici olmayan da, yani fikir ver, özün özünə getməyə çalışırsan büyük olarak. Ama yetə bilmirsən. Yetə bilmədiyi və, yəni ki, yetə bilməyin çox təbii daha, bunu heç də, ay, mən özümü yetə bilmirəm şeyində deyil, yəni o cür qəbul etməyə ehtiyac yoxdur. Yetə bilməməyin təbiidir, çünki biz həmişə deyirəm, bütünsəl varlıqlarıq, biz yəni bir-birimizə çox ehtiyac duyan, sözünün yaxşı mənasında sağlam şəkildə bir-birimizə möhtac olan varlıqlarıq. Hətta Instagramda bir şey, şəkil var idi, bir qazandı böyük, ətrafında adamlar var və bir qaşıqdan bir-birlərin yedizdirirlər, çünki heç kim o qaşıqdan götürüb özünü yedizdirə bilmir. Zaten sağlamı da odur. Xüsusən hayatımızın ilk dövrlərində. Ona görə böyük dövrünə çatanda da səndə belə bir düşüncə olur ki, mən özüm özümə eləməliyəm. Yox, əslində. Səndə belə bir tənzimləyici olsa çox yaxşı olar. Bu tənzimləyici böyük vaxtlarda mən təklif eləyərdim ki, yenə deyirəm, psixoloq olsun. Səni həqiqətən də bir növ sinir sistemi tənzimləyə bilən biri, sənin üçün orada olan biri, sənə güvən verən biri və hər kəsin öz vəsiləsi var. Ola bilsin ki, sən bu videonu bağlayacaqsan və 2 gün sonra bir psixoloq çıxacaq qarşı və onun qəbuluna gedəcəksən və yaxud da bir kitab oxuyacaqsan və orada nəsə səni aydınlanacaq. Və yaxud da başqa bir insan tanıyacaqsın və ona söhbəti nəsə sənin üçün aydın olacaq. İzah eləyə bildim. Yəni, səni o heç vaxt çıxa bilmədiyin situasiya nədirsə, oradan çıxardan bir tənzimləyici lazımdır. O tənzimləyiciyə ehtiyacın var. O tənzimləyici olandan sonra sən o bəzi əsas şeylər ki var, oradan çıxandan sonra sən o güvən hissi, həyata qarşı güvən hissi səndə yerinə oturandan sonra bilirsən nə baş verəcək? Bax, ondan sonra özün özünü necəsə sağlam şəkildə tənzimləyə biləcəksən. Çünki sən artıq bunu öyrənəcəksən. Sənin uşaq vaxtı tənzimləyicisin, sinir sistemi tənzimləyən biri olsaydı nə olacaqdı? Məsələn, tutalım ki, mənim uşağım var və mən uşağımı hər dəfə yanında oluram, nə bilim, yıxılır yanındayam, dovşanı öldürür yanındayam, rəfiqəsi ilə dalaşır yanındayam, aşağı qiymət alır yanındayam və s. yanındayam, təbii ki, bacardığım qədər və bir müddətdən sonra o, mənim ona elədiyim hərəkəti özü özünə eləməyə başlayacaq. İndi başa düşürsən, sən illərdir sənə olunan hərəkəti, yəni qeyri-tənzimləməni, başqa sözünü desəm, tənzimləməməni sənə olan hərəkəti özvə eləmişsən illərlə. Hansı ki, bax, yenə də normaldır ha. Yəni, sənə nə olursa, insana nə olursa uşaq vaxtı xüsusən o özünə onu eləyir. Məsələn, uşaq, bu, yenə deyirəm, mən uşağımın yanındayamsa, o bir müddətdən sonra mən onun iç səsinə çevriləcəm və artıq təbii şəkildə özünü tənzimləyə biləcək və nəinki özünü tənzimləyə biləcək, başqa insanlara da tənzimləyici rolunda olacaq. Ona görə, əgər uşağın varsa, uşağından başla. Özü zaten, mən həmişə deyirəm, psixologa gedim, yoxsa yox, belə bir təxminən videom var idi bu adda. Orada deyirəm, emosional bağlantım varsa ki, bu mövzulara aiddir, get psixologa. Özün bəzi o psixologla bəzi nüanslardan keçərək və yaxud da başqa sənə yaxın olan insanlarla. Orada sənin sinir sistemin həmin o məqamlarda, uşaq vaxtındakı məqamlarda tənzimlənərək, sən bir müddətdən sonra sənin o yeni tənzimləyicin kimdirsə, onun sənə elədiyi davranışı sən bir müddətdən sonra özvə eləməyə başlayacaqsan, amma əsl sinir sistemin bir növ düzələndən sonra və uşaqları da eyni şey eləyə bilərsən, çünki bir müddətdən sonra onlar özlərini tənzimləməyə başlayacaqlar, başqasının sən elədiyi, sən özvə eləyəndə olduğu kimi. Yaxşı, bu əslində bu mövzu hər nə qədər qarışıq görünsə də çox sadədir və eyni zamanda nə qədər bir yerlərdə sadə görünsə də eyni zamanda o qədər dərinə gedilməsi mövzudur. O mənada ki, okey, mən sizə dedim maladaptiv daydreaming nədir və bu nəyə görə belə olur və bundan necə çıxa bilərsən. Bir də bunun praktika hissəsi var. Yəni gedib bu dediklərimi həqiqətən eləmək hissəsi ki, məncə ən maraqlı və ən mükəmməl hissələrindən biri də budur. Ona görə də get, elə. Və çarəsi var, narahat olma. Çarəsi var ona görə ki, sən xoşbəxt və huzurlu yaşaya biləcəksən, yəni sənin sinir sistemin tənzimlənəndə. Belə, özvə yaxşı bax, özvə kömək elə məhz bu barədə.
Gözəl həyatlar.